Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bəli, torpaqlarımızın işğaldan azad edilməsi, həmin ərazilərdə bayrağımızın dalğalandırılması uğrunda ordumuzun apardığı əks hücum əməliyyatları başlayan gündən vətəndaşlarımız müxtəlif aksiyalarla əsgərlərimizə dəstək nümayiş etdirir. Paytaxt küçələrinin Azərbaycan və Türkiyə bayraqları ilə bəzədilməsi də bu dəstəyin bir nümunəsidir. Sakinlər bildirirlər ki, əsgərlərimizin hər qələbə xəbəri onlarda ruh yüksəkliyini daha da artırır. Bu mənəvi dəstəkdir, bu əsgərlərə dəstəkdir, bu hərbimizə, ordumuza dəstəkdir. Hərbiçilərimiz çox sevinirlər, görürlər ki, arxalarında insanlar birləşiblər. İnşallah ki, həmişə hər yerdə belə bir oraq. Azərbaycan gəncliyi, Azərbaycan xalqı bu çoxdan gözlədiyi zəfərin şahidinə çevrilmişdir. Hamımız sevinirik, hamımız gurur duyuruq. Azərbaycan və Türkiyə bayraqlarının aynı yerdə dalgalanması bizim ruhumuzu şahlandırıyor və büyük bir güç kazanıyoruz. Cənab Ali Başkomandanımızın rəhbərliyi altında biz tezliklə Qarabağ torpaqlarının hamısını azad edəcəyik və müqəddəs bayrağımız Xankəndidə, Şuşada dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ bizim olacaq. Əlbəttə, hər kəsin bir arzusu var. Üç rəngli bayrağımız işğaldan azad olunmuş bütün torpaqlarımızda dalğalansın. Qarabağ Azərbaycandır. Ocağ əmanəti, od əmanəti.